Qanunsuz erməni silahlıları növbəti təxribata cəhd edib. Müdafiə Nazirliyinin məlumatına görə səhər saatlarında dəstə üzvləri mülki tibbi yardım maşınından istifadə etməklə Ağdərə istiqamətində bölmələrimizə qarşı növbəti terror təxribata əl atıblar. Hərbi qulluqçularımızın sayıqlığı və görülən tədbirlər nəticəsində bu cəhdin qarşısı alınıb və maşında hərəkət edən silahlılar geri dönməyə məcbur ediblər. Nazirlikdən o da bildirilib ki, mülki tibbi yardım maşınından hərbi məqsədlər üçün istifadə edilməsi qəti yol verilməzdir. Terrorçulara xas olan metodlu və beynəlxalq humanitar hüquq normalarının kobud şəkildə pozulmasıdır.